Adam deyir ki, kişi kimi mən ona şillə vurmamışam və tamam, az öncə dediyi kimi heyf o atıya dünyasını dəyişib. Atama nəhlə deyir ona şillə, amma bir verin adam özü görsün ki o şilləni necə ayıbdır. Kişi dayan bir dəqiqə. Görmüşəm, mən onu tələmişəm, vurmamışam. Eşidirəm. Qışqırmışam, bağırmışam, əl çəkmir, yığıb mənə boğandı. Onsuz da, az öncə bağlantıda olan Rəna xanım da deyir ki, görüntünü görsəz belə deyəcək ki, sən idin o şilləni vuran, amma onun boynuna heç nə qoya bilmərsiniz. Bir dur, gəl yanıma, gəl bura. O da özünün içi. Gəl bura. Bunu hara aparırsan sən? Bax ora, diqqətlə. Yo, gəl buradan, bax sonra deyərsən ki, gəl bura, bura gəl bura. Dostlar, Elnurə, bilirsiniz nəyi verin? İkinci hissə otaqda vurduğu şillərin. Verin. Yox, sənin vurmanın, gözlə. Bax. Yalandan. Nədir? Vurmaq deyil. Nə dedin? Ola bilər, yalandan nəsə bilir. Yalandan mı? Ola bilər. Şillərin səsinə baxın, ola bilsin yalandan. O da məcbur edir, yığıb ona görə. Yalandan neçə dəfə vurmuşsan? Sən ailəndə adam qoymadın and içməyin. Hər kəsin canına and içdin, atanın məzarına and içdin. Bax, əl çəkmir. Digərlərini dəmi verim. Verim insan içinə çıxmamı. Bir dənə o da sənə... Elə belə şillə vursun da. Baxın, oturmuşam, əl çəkmir. Baxın da. Nə olacaq? Əl çəkmir da, adam dəli eləyir da. Bir dənə, qulaq az, elə belə sənə şillə vurulsa xoşuna gələr. Nə olasın, istəyirsən birini. Eşdi. Nə olasın, deyir, istəyirsən sən birini vur. Bax, mən indi beləsinə nə deyim? Yaxşı, nə deyim? Həqiqətən də, bilmirəm, doğrudan da o eşitmir. Başqa cürə deyil. O uşaqların gözünə baxıb, nəysə. Mənim kəkib üzümü cıranda şillə vurmalıyam da. Niyə? Orada yoxdur axı üzcürmə. Yoxdur. Onu qızı çəkir, axı onu çəkməz axı.